Salam, hər vaxtınız xeyir olsun. Kurikulum Ümumi Sınaq 10-cu onunla davam edirik. Başlayaq. Birinci sual üsullar haqqındadır. Hansı üsul haqqında iki xüsusiyyət var? Sual belədir. Müəllimlər həm də təlim proqramında nəyi yenidən keçməli olduğunu görə bilirlər bu üsul vasitəsilə. Demək ki, şagirdin gücü zəif tərəfini ortaya çıxardır deyə bu üsul bizə lazımdır. Bu 3-2-1 metodudur. Bu 3-2-1 ilə bağlı fikirdir. Refleks etmə imkan yaradır. 1-ə A uyğun gələr. Şagirdlər bu fikirlə bir-birlərinin zəif güclü tərəflərini öyrənə bilirlər. Bu aiddir akvaryum metoduna. Çünki akvaryumda qarşılıqlı qiymətləndirmə məsələsi var deyə onlar bir-birlərinin güclü zəif tərəflərini görə bilirlər. Sonra cəmiyyətdə gedən ictimai sosial proseslər ətraf mühitə müxtəlif nöqteyi nəzərdən baxmağı öyrədir. Bu üsul bu hansı üsulun xüsusiyyətidir? Debat üsulunun xüsusiyyətidir. Fikrin qısa və lakonik ifadə edilməsinə imkan yaradır. Bu fikir aiddir Sinquevin metoduna. Hər hansı bir işə başlamazdan əvvəl hazırlıq və qərar vermə mərhələsində əhəmiyyətlidir və problemi yeni həll yollarının tapılmasında faydalı hesab olunur. Söhbət nədən gedir? 4N1KH üsulundan, yəni Kipling metodu. Burada 4-cü, 5-ci və 6-cı fikirlər məhz Kipling metoduna aiddir. Doğru cavabımız da oldu E. 2. Əli adında şagird hazırladığı məqalənin yaxşı olmadığını eşidəndə məyus olmur və sanki öz-özünə məndə hələ ki alınmır, hələ ki istədiyim nəticəni əldə edə bilməmişəm. Ona görə də çox çalışmalıyam. Bu situasiya hansı pedaqoji, psixoloji nəzəriyyələrə uyğundur? Şagirdin özünə inamı məsələsi təbii ki bizə verir düşüncə tərzi nəzəriyyəsini, həm də şagird özünə ələ almağı bacarırsa, özünü idarə etməyi bacarırsa, bu da emosional intellekt nəzəriyyəsinə uyğundur. Doğru cavabımız olacaq nəyə? Doğru cavab olacaqdır 3 və 4 C variantı. İkinci sualda. Üçüncü suala nəzər yetirək. Şagird etdiyi tapşırıqların onun üçün həyati əhəmiyyət kəsb etdiyini anlayır və onu dəyərli bilir. Tapşırığı həll edən zaman yaranan problemin onun inkişafa aparacağını düşünür və problemlərə təslim olmur və dərindən öyrənməyə yönəlir. Bu verilmiş situasiya şagirdlərdə hansı səviyyədə dərsə cəlb olunmasını göstərir. Təbii ki, şagirdin etdiyi tapşırıq onun üçün əhəmiyyətli xarakter daşıyırsa, bu bir mənalı yüksək cəlb olunmaya aiddir. Çünki yüksək cəlb olunmuş şagirdlərin həm marağı, həm də diqqəti dərsə çox yüksəkdir. 4. Fəal dərsin planlaşdırılması üçün hansı məqsəd nəzərə alınmır? Dərsin məqsədini ümumi təlim nəticələri əsasında aydın şəkildə müəyyən etmək. Əvvəla bunu yadınızda saxlayın ki, müəllim dərsin təlim nəticəsini alt standart əsasında müəyyənləşdirir. Burada isə yazılıb ki, ümumi təlim nəticəsi əsasında müəyyənləşdirir. Belə bir ümumiyyətlə termin, belə bir ifadə, izahat mövcud deyil. Dərsin təlim məqsədi və ya dərsin təlim nəticəsi alt standartın əsasında spesifik olaraq, xüsusi olaraq, yəni müəyyənləşdirilib və gündəlik planlaşdırmaya yazılmalıdır. Dərsin planlaşması deyirsə gündəlikdən söhbət gedir. Formativ qiymətləmə üsullarını müəyyənləşdirmək, bəli, formativ də var. Ədəbisi üzr istəyirəm, gündəlik planlaşdırma da var. Dərsin məqsədinə uyğun üsul, forma, sual, tapşırıqlar hazırlamaq var bu da. Dərs zamanı hansı tədris resurslarından istifadə edəcəyimiz də var. Dərs zamanı öyrənmə fəaliyyətlərini müəyyən edərkən şagirdlərin müxtəlifliyini nəzərə almaq. Bu da var dərsin planlaşdırılmasında nəzərə alınan məqsədlərin içərisində. Amma A yoxdur. 4-cü sualın cavabı A'dır. 5. Sual cavab zamanı müəllim suallarını səsləndirərkən ya güclü şagirdlər cavab verir, səs çıxmadıqda özü bu suallara cavab verir. Burada müəllimin etdiyinin doğru və ya yanlış olduğunu və ona uyğun nəticəni müəyyənləşdirin. Birbaşa olaraq cavaba yönəlmək istəyirəm. Bu atılan addım yanlışdır. Çünki biraz düşünüb cavab vermək istəyən şagirdlər var sinifdə. Bəlkə elə şagird var ki, şagird biraz düşünəndən sonra dəqiq cavab verəcək. Amma müəllim elə səsləndirir, ya gözü şagird cavab verir, səs çıxmayanda da dərhal özü başlayır cavab verməyə. Bəlkə hansısa şagird biraz düşünüb daha sonra cavab vermək istəyir. Biz onun şansını əlindən alırıq axı. Ona görə də yanlışdır bu yanaşma. Çünki biraz düşünüb cavab verməyə hazırlaşan şagird növbət sualların da belə olacağını düşünüb dərsdən uzaqlaşacaq. Yəni qapalı düşüncə tərzinə düşəcək. Ona görə atılacaq ən doğru addım məhz C variantında olan addımdır. Yəni daha doğrusu
C variantını eləsək o zaman şərqi dərsdən uzaqlaşmış olar. Ona göre de düşünməsinə imkan yaratmaq lazımdır ki, zəif şagirdlər də belə fikirlərini ifadə edə bilsinlər. 6-cı sual. Müəllim dərs zamanı şagirdi lövhəyə dərs danışmağa çıxardır. Şagird dərsi danışarkən yadından çıxan hissəni bir az düşünür ki, davam etsin. Müəllim şagirdin səsinin gəlmədiyini görüb deyir. Hə, qurtardın, keç. Bu zaman müəllim fasilitatorun özündə formalaşdırmalı olduğu hansı bacarığa sahib deyil? Yoldaşlar, ümumiyyətlə fasilitatorun özündə formalaşdıra biləcəyi bacarıqlar dinləmək var, planlama var, müşahidə var, bir də məqamında düzgün də müdaxilə etmək var. Burada müəllim dinləmək bacarığını nümayiş elətdirmir. Çünki uşaq qulaq asmır, uşağın səsi gəlməyəndə elə bilir ki, uşaq dərs danışmır, dərsə qutarıb. Bu dinləmək bacarığının zəif olduğunu göstərir. 6-nın cavabı E-dir. 7-ci sual. Aşağıdakılardan biri doğru və ya yanlış olma baxımından fərqlidir. Sualın qaydası odur ki, hamısı düz biri səhv və yaxud da tərsinə olmalıdır. Rollu oyun zamanı şagirdin verbal, lingvistik və şəxslər arası intellektləri inkişaf eləyə bilər, düzdür. Rollu oyun əgər ədəbiyyat dərslərində istifadə olunursa, verbal, lingvistik, intellekt güclənə bilər. Həm də bu şagirdlər arası münasibətdə rol alır deyə önəmlidir deyə şəxslər arası intellekt də burada formalaşa bilər, yəni onları da nəzərə ala bilər, həm də bədən kinestetiki də biz buna aid eləyə bilərik. B-ni saxlayıb C-yə baxıram, yəni A düzdür. Sonra emosional sahənin təşkil etmə mərhələsində olan şagird fərd daxili intellektə uyğun gələ bilər, düzdür. Çünki emosional sahənin təşkil etmə mərhələsində metakognitiv bilik var. Metakognitiv bilikdə olan şəxs isə fərd daxili intellektə sahib olur. Demək ki, bu fikir də doğru fikirdirmi? Bəli. Sonra D. Şəxslər arası zəkiyə sahib şagird, şəxs sosial məlumatlı olur, yəni güclü empatiyasına sahib olub, öz-özünə insanları analiz edir. Demək bu fikir doğrudurmu? Bəli, doğrudur. Çünki şəxslər arası intellekt olan insanlarda empatiya bacarığı yüksək olurdu ya, qarşı tərəfin nitqindən, onun jestlərindən, mimikalarından onun hansı hisslər keçirdiyini başa düşə bilir. De düzdür. E-yə baxıram. Sinkvein və Freyer modeli iş üsulları daha çox verbal, lingvistik, intellekti güclü olan şagirdlərə fayda verə bilər. Bu, doğru fikirdir. Çünki Sinkvein ilə Freyer söz ehtiyatı ilə bağlı olan üsullardır deyə söz analizi Freyer modelindədir. Sinkvein metodu isə az sözlə əsas fikri ifadə etməyə imkan yaradır. Demək ki, bunlar bizə imkan yaradır ki, biz şagirdlərin verbal, lingvistik intellektini gücləndirək. Gəldik B-yə. Demək ki, A, C, D, E variantlarında olan fikirlərin hamısı doğru fikirlərdir. B-yə baxıram. Debat zamanı şagird səlis nit nümayiş etdirir. Fikirlərini düz ifadə edirsə, məntiq riyazi intellektə uyğundur. Xeyr. Əvvəla unutmayın ki, debat iki intellektə uyğun gəlir. Həm verbal lingvistik, həm də məntiq riyazi. Əgər səlis nitq, aydın danışıq, təmiz fikirlərini ifadə etmək bacarığı varsa, bu verbal lingvistik bacarıqdır, yəni natiklik bacarığı. Yox, əgər şagirdin argument, əsaslandırma, tənqidi düşünmə bacarıqları tələb olunursa, burada isə şagirdlərdən tələb olunur məntiqi riyazi. Bu isə yeri dəyişik yazılıbdır. Burada verbal lingvistik olmalıydı. Ona görə 7-ci sualın cavabı B-dir. 8. Təhsilanların vəzifələrinə aid olanları müəyyənləşdirin. Ümumi təhsil müəssisəsinin mövcud infrastrukturundan istifadə etmək. İnfrastrukturundan istifadə etməkdən danışırıqsa, bu müəllimin, bu təhsilanların hüququdur. Bizə lazımdır vəzifəyə aid olanları seçək. Dövlət təhsil standartlarına uyğun bilik bacarıq vərdişlərə yiyələnmək bu aiddir, vəzifəsidir kimin şagirdlərin, yəni təhsil alanların. Təhsil müəssisəsinin imkanlarından istifadə etmək onun hüququdur, yəni onun avadanlıqlarından, maddi texniki bazasından istifadə etmək. Pedagoji işçilərə hörmət və ehtiramla yanaşmaq təhsil alanının vəzifəsidir. Dərsdə yayılma hallarına yol verməmək təhsil alanının vəzifəsidir. Demək ki, burada 2, 4, 5 bizim təhsil alanlarımızın vəzifələrinə aiddir. Cavab E. 9-cu sual. Hansı düzgün deyil? Müəllim fasilitator kimi fəaliyyət göstərdikdə Vygotskiyə görə scaffolding həyata keçmiş olur. Bu doğrudur. Çünki fasilitator fəaliyyəti zamanı müəllim şagirdə informasiyanı hazır vermir, onlara öyrənməyin yollarını öyrədə bilir. Və bu da Vygotskiyə görə scaffoldingdir, yəni müvəqqəti kömək yardım dəstəkdir. A düzdür. Sonra məlum alt standart əsasında çıxardığı təlim nəticəsini dərsin əvvəlini şagirdə elan etməsi Qaniyen nəzəriyyəsinə uyğun gəlir. Bəli, çünki Qaniyenin ikinci addımı təlim nəticələrinin şagirdlərə elan olunmasıdır. Ona görə də Robert Qaniyeyə uyğun gələ bilərmi? Gələ bilər.
C. Müəllim şagirdin yoldaşlarını başa düşməsi, onları anlaması üçün Goleman nəzəriyyəsindən istifadə edə bilər. Doğrudur. Çünki Goleman nəzəriyyəsinin demək ki, yəni emosional intellekt nəzəriyyəsindən söhbət gedir. Emosional intellekt nəzəriyyəsinin üçüncü komponenti elə məhz nə ilə bağlıdır? Elə məhz belə deyək də demək ki, Goleman nəzəriyyəsinin demək ki, üçüncü komponenti onunla bağlıdır ki, burada uşaqlarda empatiya olur. Burada uşaqlar belə nə desək, bir-birlərini tanıyırlar, bir-bir haqqında sosial məlumatlı olurlar. Bu, bəli, eləyə də şagirdlərin bir-birini anlaması, başa düşməsini təmin eləmək olar. Goleman nəzəriyyəsi köməkli eləyə bilər. E-yə baxıram. Müəllim şagirdin yaxşı davranışını davam etdirməsi üçün behaviorizm nəzəriyyəsinə istinad eləyə bilər. Çünki ona müsbət gücləndiricilər, ümumiyyətlə gücləndiricilərdən istifadə edərək yaxşı davranışını davam etməsinə şərait yarada bilər. E doğrudur. Davam eləyək D-lə. Müəllim bullyingi müəyyən etmək üçün Kolbek nəzəriyyəsindən istifadə eləyə bilər. Əvvəla, bullying dərsində diqqət eləsək görərik ki, bullyingdən bağlı iki cür strategiyalar var. Biri var bullyingin müəyyən edilməsi strategiyaları, bir də var bullyingin qarşısını alma strategiyaları. Bu Kolbek nəzəriyyəsi haqqında onlara danışmaq, mənəvi dəyərlər aşılamaq, sonra buzqıran strategiyalardan istifadə eləmək, onların bir-birini tanımasını təmin eləmək, emosional intellekti inkişaf elətdirmək. Bu kimi fəaliyyətlər bullyingin müəyyən edilməsi yox, bullyingin qarşısını alma strategiyalarına daxildir. Bizə bunun yeni dəyişiyi yazıblar. Yəni, bura yazılmalıdır ki, bullyingin qarşısını alma yolları üçün Kolbek nəzəriyyəsindən istifadə edilə bilər. Amma bullying müəyyən etmə yollarına Kolbek aid deyil. Ona görə düzgün olmayan fikir diləməz, dedi. 10-cu sual. Verilmiş atalar sözlərindən hansının mətnin məzmununa uyğun olduğunu müəyyənləşdirin. Bu, ədəbiyyat fənni ilə bağlı situasiya tipidir. Bu situasiyaları müəyyənləşdirməkdən ötürü üçün sualları işləməyə qaydasına baxmaq lazımdır. Bununla bağlı mənim YouTube hesabımda video var. Bunu hər kəs izləyə bilər. Baxaq. Demək ki, verilmiş atalar sözünə baxırsan. Görürsən, bu dostluq haqqındadır. Məsələn, sən oxuduğun mətnin məzmununda da dostluqdan və yaxud da dostluğa sədaqətdən danışırsa, bu atalar sözdə onunla səsləşirsə, demək ki, o mətnin məzmununa uyğunluq tapmaqdır. Və sən mətnin məzmununa uyğun olaraq onu tapırsansa, demək ki, bu məzmuna uyğunluq axtaranda başa düşürsən, dərk eləyirsən. Bu nədir? Anlamaq. Ən birinci başlayırıq, taksonomiyanı tapırıq. Anlamaq. Anlamaq daha çox hansı biliyə bağlıdır? Konseptual biliyə, təfəkkürümüzün növü isə oradan gələcək, məntiqi təfəkkür. Konseptual anlamaq, məntiqi təfəkkür. Yenə deyirəm, bununla bağlı verdiyim izah var ki, o sizin işinizə çox köməkli eləyə bilər. 11. Aşağıdakı hallardan birində müəllimin məktəb daxili qiymətləndirməni düzgün həyata keçirmir. Baxaq, məktəb daxili qiymətləndirmə bilirik ki, formativ, summativ, diagnostikdir. Görək, hansını müəllim düzgün eləmir? Müəllim şagirdin formativ qiymətləndirmək üçün 3-2-1 üsulundan istifadə edərək onların güclü zəif tərəflərindən xəbərdar olur. Bəli, bəli, bu düzdür. Çünki formativ qiymətləndirmə zamanı 3-2-1 metodu keçərlidir, düzdür. İstifadə edib onun güclü zəif tərəflərini ortaya çıxartmaq olar. Düzdür bu fikir. Müəllim KSG-də esse yazdırmaq istədikdə esse üçün nəzərdə tutduğu meyarları əvvəlcədən şagirdlərə verməlidir. Bu da doğrudur. Çünki kiçik summativ qiymətləndirmə zamanı əgər esse istifadə olunacaqsa bu meyarlar əvvəlcədən şagirdlərlə bölüşülməlidir. Doğru fikirdir bu da. Daha sonra diaqnostik qiymətləndirmə aparmaq üçün müəllim sorğu üsulundan istifadə edərək əvvəlki illərdə şagirdlərin hansı bilik bacarıqlara sahib olduqlarını müəyyənləşdirir. Əvvəla bunu yadınızda saxlayın ki, müəllim kiçik summativ qiymət, daha sonra diaqnostik qiymətləndirməni əvvəlki ilin mövzularına uyğun olaraq aparmır. Kiçik summativ qiymətləndirmə yeni keçəcəyə, da üzr istəyirəm, diaqnostik qiymətləndirmə bizim yeni keçəcəyimiz bölmə haqqında apardığımız sual cavabdır. Məsəl üçün, tutalım ki, sən morfologiya bölməsini keçəcəksən, keçəcəksən. Sənin apardığın sual cavab morfologiya ilə bağlı olmalıdır. Keçən ilin mövzuları ilə bağlı olmamalıdır. Morfologiya deyə bilərsiniz ki, müəllim, bəs morfologiya ilə bağlı əgər sual cavab aparırsa, bəs morfologiya keçməmiş, nətər sual cavab edir? Elə bizə də lazımdır ki, görün, bu nə bilir, nəsə bilirmi? Yoxsa bilmir ümumiyyətlə? Mən biləcəm də ondan sonra biləcəm ki, bu bölməni nətər təşkil edəcəm, nətər planlayacağım. Ona görə köhnə illərin mövzularının sual cavabı məsələsi düzgün deyil. Sonra D. Müəllim formativ qiymətləndirmə aparmaq üçün özünü qiymətləndirmədən istifadə edir ki, şagird özü ilə bağlı refleksiya edə bilsin. Bu D düzdür. Həqiqətən də burada formativi düzgün tətbiq eləyirik.
Sonra E. Müəllim BSG nəticələrini rəhbərliyin nəzarəti altında sinif jurnalında jurnalına köçürməlidir. Bəli, BSG nəticələrinin sinif jurnalına və eyni zamanda balların hesablanmasına həyata keçirmək müəllim tərəfindən olur, amma rəhbərliyin nəzarəti altında. C variantında isə müəllim diaqnostik qiymətlənməni düzgün tətbiq etmir. Bu da məhz məktəb daxil qiymətlənməni düzgün həyata keçirilməməsini göstərir. Daha sonra nəyə diqqət edirik? 12-ci sual. 12-ci sual deyir ki, düzbucaqlı üçbucaqda yan tərəf 15 cm, oturacaq isə 24 cm-dir. Bu üçbucağın medianlarının və hündürlüklərinin kəsişmə nöqtələri arasında məsafəni müəyyənləşdirin. Fikir versək görərik ki, burada verilən tapşırıq riyaziyyatla bağlı olan bir tapşırıqdır. Riyaziyyatla bağlı olan tapşırıqlarda isə hesablama lazımdır. Hesablamanın həyata keçirilməsi isə bizdən nə tələb eləyir? Tətbiqi fəaliyyət. Tətbiqi fəaliyyət həyata keçirilirsə, deməli onun yolunu bilməliyik ki, tətbiq eləyək. Burada bizə prosedural bilik köməkli eləyir və təfəkkürün növü isə arzılıqla eləyəcəyimizə görə məntiqi təfəkkür olacaq. Prosedural tətbiq və məntiqi təfəkkür. Cavabımız B. 13. Verilənlərdən yalnız biri yuxarı təfəkkür səviyyəsinin qapalı sualıdır. Baxaq, Türkmənçay müqaviləsinin 15-ci maddəsində necə münasibət bildirərdim? Bu sual yuxarı təfəkkür səviyyəsinin açıq sualıdır, çünki hərənin bir cür münasibət ola bilər. Çünki münasibət bildirməklə bağlı sual şəxsi hisslərin ifadəsini də gətirib çıxardır. Qapalı sual isə konkret cavab olur. Səfəvilərlə Osmanlılar arasında çaldıran döyüşü baş verməsəydi, səfəvilərin sonraki taleyi necə olardı? Bu sual da açıq tipli sualdır. Niyə görə? Çünki burada belə deyək də, uşağın öz fikri var ki, bel olardı, bel olardı, bel olardı. Yəni, ehtimal eləmək olmur cavabı. Ona görə də açıq sualdır, qapalı sual lazımdır bizə. Azərbaycan şimalında yaranmış ən qədim dövlətimiz hansıdır? Konkret cavabı var. Qapalı sualdır. Tamam, əla, amma yuxarı təfəkkür deyil, aşağı təfəkkürdür, xatırlamaq mərhələsinin sualıdır. 16-cı əsrdə Səfəvilər dövlətində baş verən döyüşlərin hansılar nümunə göstərə bilərsiniz? Nümunə göstərmək tamam, açıq sualdır. Amma bu aşağı təfəkkür səviyyəsidir. Aşağı təfəkkür niyə görə? Blumun idrak taksonomiyasının anlamağındadır nümunə göstərmək ona görə. Sonra deyir ki, E-də. 2-ci Qarabağ müharibəsinin, 1-ci Qarabağ müharibəsindən ən üstün cəhətləri nədən ibarət idi? Demək ki, 2-ci Qarabağ müharibəsinin, 1-ci Qarabağ müharibəsindən ən üstün cəhətləri nədən ibarət idi? Bunun konkret cavabı var mı? Var. Amma ən üstün cəhəti dediyinə görə bu bulum taksonomiyasında təhlildir, təhlil. Ona görə də təhlil etmə mərhələsini yadınızda saxlayın ki, ən mühüm, ən vacib, ən lazım. Bu, bizə təhlili verdi. Tamam, təhlil yuxarı təfəkkür. Amma konkret cavabı da var. Məsələn, puallardan istifadə və s. Görsünüz, konkret cavab vermək olur. Çünki bunun ehtimal olunan cavabı var. Mən də bunun ehtimalını verə bilirəm. Biri var münasibətin nədir, bir də var ki, nədən ibarət idi? Təbii ki, E variantı qapalı sualdır, amma yuxarı təfəkkür səviyyəsinə aid olan. 13-də cavab E-di. 14. Azərbaycanın zəngin təbiəti olan səfalı yerləri turistlərin marağına səbəb olur. Quba da Azərbaycanın səfalı yerlərindən biridir. Deməli, Qubanın təbiəti gözəlliyi turistlərin marağına səbəb olur. Yuxarıdakı mühakiməni irəli sürən şagird Piaget-yə görə hansı mərhələdə hesab olunar? Bu, ümumidən xüsusiyə məntiqdir. Diqqət eləyin, Azərbaycan zəngin təbiəti və səfalı yerləri, gözü bu, ümumidir. Quba da onlardan biridir, bunun içində yerləşir və Qubanın təbiəti də məhz gözəlliyi və təbiəti ilə turistlərin marağına səbəb olub. Demək, burada məsələ ondan ibarətdir ki, ümumi bir verilənlə Quba ilə bağlı xüsusi bir elementi gətirib çıxarılır. Cavab olacaq C variantı 14-də. 15-ci suala nəzər yetirək, 15-də nə deyir? Uyğunluğu müəyyənləşdirin, alt, əsas və məzmun xəttinə bağlı olan terminləri uyğunlaşdırmalıyıq. Təlim nəticələri məzmun xətti üzrə ümumi şəkildə ifadə edir. Təlim nəticələrini məzmun xətti üzrə ümumi şəkildə salan əsas standartdır, 1-ə A uyğun gələr. Sonra bir də C, məzmun xətti üzrə görüləcək işin istiqamətini də müəyyənləşdirən elə məhz nədir? Məzmun xəttidir. Deməli, eyni zamanda 1-ə uyğun gələr C. Sonra baxıram B-yə, məzmun əsas zəruri hissəsidir. 3-ə uyğun gələr B, məzmun xəttinə aiddir bu.
təlim məqsədini dəqiq seçməyi tələb edir, dəqiq təlim məqsədini dəqiq müəyyənləşdirməyə imkan verirsə, bu da alt standartdır. Çünki dərsin məqsədi alt standartdan çıxarılır, bu onun funksiyasıdır. Aha, demək ki, burada cavabımız oldu. Nə? Cavabımız oldu 1AC, 2D, 3B. Doğru cavab oldu, A variantı. 16. Uyğunsuzluğu müəyyənləşdirin bizdən soruşur. Cədvəl əsasında uyğunsuzluğu müəyyən edin. Şagird təklikdə öyrənməyin daha faydalı olduğunu bildikdən sonra özü üçün xüsusi araşdırma mənbələri müəyyən edir. Bu adam özünə uyğun bir strategiya müəyyənləşdirirsə, cavab nə olacaq təbii ki? Təşkil etmə, metakognitiv bilik. Müəllim ekotexnika üsulundan istifadə edərək şagirdin dediyini digər şagirdlərin təkrarlamasını istəyir. Ekotexnika bilirik ki, dinləmə mütləq olmalıdır. Diqqətlə dinləməlidir şagird bir-birlərini. Diqqətlə dinləmə söhbəti olmadığına görə bu olmalıdır əslində qəbul etmə, amma təşkil etmə yazılıbdır. Bu səhvdir. Uyğunsuzluğu yaradır 2. Bizə uyğunsuzluq lazımdır. Doğruya yanlış. Doğruya yanlış 2 oldu. İndi yanlışa da doğru tapmalıyıq. Sinif yoldaşının müəyyən mövzuda çətinlik çəkdiyini görən şagird ona kömək edir və hər kəs onu bu xüsusiyyətinə görə tanıyır. Aha, bu başqalarının içərisində tanınır bu xüsusiyyətinə görə. Bu artıq daha üst səviyyə xarakterizə etmədir. Sadəcə desəydi, köməkli eləyir, dəyərləndirmə olardı. Burada isə nə olacaq? Burada isə nə olacaq? Dəyərləndirmə mərhələsi. Sonra sinif üçün müəyyən edilmiş, daha sonra burada 3-də olacaq xarakterizə etmə, amma dəyərləndirmə yazılıbdır. Bu 3 yanlışdır, elə yanlışın altındadır. Amma bizə lazımdır nə? Yanlışa doğru. Sinif üçün müəyyən edilmiş prosedurları müəllim şagirdlərə öyrədəndən sonra şagird dərs zamanı ona əməl edir. Əməl edirsə nə olur? Cavab vermə mərhələsi 4 doğrudur. Yanlışa doğru 4, doğruya yanlış 2. 2 və 4C variantı. Sonra baxıram 17-ci suala. 17-ci sualda deyir ki, fikirlərdən biri doğru deyil, ümumi bir sualdır. Şagirdlərin qavrama tərzləri müxtəlif olduqlarına görə onlara sual verərkən kifayət qədər gözləmə vaxtı verilməlidir. A variantı doğru fikirdir. B-də deyir, şagirdlərə doğru rəyin konstruktiv olmalı olduğunu izah etmək lazımdır ki, şəxsiyyətlər arası münasibətlər pozulmasın. Bu da doğru fikirdir. Şagirdlərə səhv etməyin normal bir şey olduğunu bildirdikdə onlar səhvlərə öyrənmə imkanı kimi baxırlar. C variantı da doğru fikirdir. Sonra müəllim şagirdin verdiyi sualı bilmədikdə sualı şagirdlərə ünvanlayıb onun araşdırılmasını növbəti dərsə hazır etmələrini tapşırmalıdır. Bu fikir səhv fikirdir. Niyə görə? Çünki müəllim şagirdin verdiyi sualı bilməyəndə bu sualı etiraf etməlidir ki, mən bilmirəm, amma mən bunu geniş şəkildə araşdırıb sizə məlumat verəcəm. Yoxsa müəllim onu bilmirsə, onu niyə şagirdə yönəltməlidir ki? Demək ki, növbəti dərsə hazır etmələrini tapşırmalıdır deyirsə, şagirdlərə ünvanlayıb onların araşdırmasını növbəti dərsə hazır etmələrini tapşırmalıdır. Yox, özü araşdırıb onlara məlumat verəcəyini deməlidir. Səhv fikir D variantındadır. Öyrənmə fəaliyyəti dərsin son məqsədi deyil, ona çatmaq üçün həyata keçirilən vasitələrdir. Bu doğrudur da, çünki öyrənmə fəaliyyəti iş usulu, iş formasıdır, sinifdə seçilən metodlardır. Bəli, bunlar həqiqətən də dərsin məqsədi deyil, ona çatmaq üçün vasitələr hesab olunur. 17-ci sualın cavabı D variantı da doğru olmayanı bizdən soruşurdu. Sonra 18. Leyla müəllim Elgünlə Aydanı müqayisə edərkən Aydanı həddindən artıq çox tərifləyir və nə tez öyrəndin, çox istedadlısan, gör Aydan necə gözəl şeir deyir, istedadlı şagirdim mənim. Karol Dvekin nəzəriyyəsinə əsasən Aydanın söylənilən bu fikirlərin Elgün üçün formalaşdıracağı nəticəyə aid edilənlər arasında məntiqi pozan variantı seç. Deməli, burada məsələ ondan ibarətdir ki, Aydanı tərifləyib Elgünü elə bil onun yanında pisləmiş olur. Elgün isə nə formalaşır? Elgündə qapalı düşüncə tərzi formalaşır. İndi bizə də lazımdır ki, qapalıya aid olmayanı tapaq. Qapalıya aid olmayan. Çünki Elgündə formalaşacaq qapalı, burada məntiqi pozanda açıqdır. Açığı tapmalıyıq biz. A variantını saxlayıram, B-yə baxıram. Mən tez öyrənə bilmədim. Deməli, qabiliyyətli deyiləm. Qapalı düşüncə. Mən Aydan kimi gözəl şeir deyə bilmirəm, qapalı düşüncə. Deməli, çox oxumağa ehtiyac yoxdur. Yəni, pes eləməkdir də, belə deyək. Məndə elə hər şey belə dağılınır. Yəni, belə deyək ki, nə olursa elə günüm, güzaranım elə budur. Qapalı düşüncə. Arda deyək ki, mən bundan sonra özümə daha çox inanacağım, daha səylə çalışacağım desə, bu açıq düşüncəyə aiddir. Deməli, el gündə formalaşdırmayacağı fikir A-dır. 18-ci cavabı A oldu.
19 cədvəldə hansı rəqəmləri yeri dəyişsə səhvlər aradan qalxar. Bu, qiymətləndirmənin uyğunluq və etibarlılıq prinsiplərindən bağlı fikirlərdir. Qiymətləndirmə, əgər əvvəlcədən nəyi planlamısansa, ona uyğun aparırsansa, ona uyğundur da, demək ki, uyğunluq prinsipidir. Sənin apardığın qiymətləndirmə nəticələri də demək olar ki, hər dəfəsində eyni alınırsa, bu da etibarlılıqdır. Demək ki, qiymətləndirmə əvvəlcədən planlaşdırılan bilik və bacarıqlar üzrə olan sahələri ölçürsə, uyğunluqdur. Şagirdin eyni qiymətləndirmə tapşırıqlarını fərqli zamanlarda etdiyi zaman aldığı nəticələrin eyni dərəcədə olması, maksimum dərəcədə eyni olması onun etibarlı olduğunu göstərir. Demək ki, ikinci fikir keçməlidir etibarlığın altına. Bu prinsiplə aparılan qiymətləndirmə şagirdlərin təlim nəticələrindən hansına nə dərəcədə çatdığını da asan şəkildə göstərə bilir. Üçüncü fikir isə uyğunluğa aiddir. Demək 2 ilə 3-ün yerini dəyişsək, o zaman rahat şəkildə uyğunluq cədvəlində gözlənilər. Səhvlər aradan qalxar. 4-də də deyir ki, qiymətləndirmə nəticələrindəki davamlılıq nəzərdə tutulur. 4-cü fikirdə problem yox, bu tamamilə doğru fikirdir. 20-ci suala nəzər yetirək. Sinifin idarə edilməsi ilə bağlı səhv fikri tap. Sinif prosedurları şagirdlərə vərdiş halına çevrilsə, sinifdə effektiv idarə etmək olar düzdür. Şagirdlərin nizam intizamına valideynlər də cəlb edilməlidir. Yoxsa sinif idarə etməsində valideynin iştirakı söhbəti yoxdur. Ona görə B səhvdir ümumiyyətlə. Tədris ilinin ilk günlərindən rollar və səlahiyyətlər müəyyənləşdirilməlidir müəllim şagird arasında. Müəllim özündə şəxsi nümunəsində qayda və prosedurlara əməl etdiyini göstərməlidir. Bu doğru fikirdir. Niyə görə? Çünki müəllim ona əməl etməlidir ki, şagirdlər də ona əməl eləyə bilsinlər. 26-da deyir ki, E variantında deyir ki, davranış problemləri hələ onlar baş verməzdən öncə qarşısına almaq üçün tədbirlər görülməlidir. Biz reaktiv və proaktiv müəllimlər deyirik. Proaktiv müəllimlər problemlər baş verməmişdən əvvəl önləyici tədbirləri əllərində olur. Məs onun vasitəsi ilə bu fəaliyyəti həyata keçirirlər. 20-ci sualımızın cavabı B variantı olacaq. Bu qədər bu sınaq haqqında maraqlı sınaq idi. Növbəti sınağın izahında görüşərik. Sağ olun.